Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin Xəzər rayonunda yerləşən 2 saylı DOST mərkəzinin açılışı olub. 2 mərtəbəli bina müasir üslubda layihələndirilib və mühəndis sistemləri baxımından ən yüksək tələblərə cavab verir. Bu DOST mərkəzi gün ərzində 250-300 vətəndaşı qəbul edə biləcək. Mərkəz il ərzində Bakının Xəzər və Pirallahı rayonlarından olan 70 milyon artıq vətəndaşa bir pəncərə prinsipi ilə məşğulluq, əmək, əlillik və sosial müdafiə sahələrində 132 növdə xidmət göstərəcək. Burada 80 nəfər Gənc DOST proqramı üzrə isə 40 könüllü fəaliyyət göstərəcək. Prezident İlham Əliyev mərkəzin bir qrup işçisi və Gənc DOST könüllüləri ilə görüşüb. DOST mərkəzlərinin yaradılması bizim sosial siyasətimizin niyyətini göstərir. Siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır və Azərbaycan vətəndaşının sosial təminatı, rifah halı və rahatlığı bizim üçün prioritet məsələ. Və təsadüf deyil ki, son illərdə bu sahədə çox böyük işlər görülüb və həm DOST mərkəzlərinin yaradılması, asan xidmət mərkəzlərinin yaradılması bizim intellektual məhsulumuzdur. İndi asan xidmət öz intellektual məhsulunu ixrac edir. Artıq bir neçə ölkədə bu layihələr icra edilir. Ümid edirəm ki, gələcəkdə DOST xidmətində fəaliyyəti başqa ölkələrdə maraq doğuracaq və təcrübə mübadiləsi üçün bizə müraciətlər daxil ediləcəkdir.